Altıncı sualda qeyd olunur ki, altıncı sualda qeyd olunur ki, qiyməti 9-dan 5 olan kəsir. Deməli, belə deyək də, əslində 9-dan 5-dirsə, bunu tam 9-dan 5 demək düzgün deyil. Yəni biz demişik ki, onda bura 9K, bura 5K demək lazımdır. Çünki 9-dan 5-i 18-də 10 kimi də göstərə bilərəm. Düzdür ya yox? Yəni 3-ə vursam 27-də 15 kimi də göstərə bilərəm və s. və ilə axır. Yəni ona görə bunu beləncik, yəni qəbul etmək lazımdır. Orijinal olaraq belə qəbul edirəm. Hansı ki, bu kəsri bizə qeyd olunur ki, sürətinə 8 əlavə edib, yuxarısına 8 əlavə edib, məxrəcindən 12 çıxsam, bir bərabər 5-dən 4 kəsri alınır. Onda bunu çarpaz vuracağım, dəyərli yoldaşlar. 5 vurulsun, 5K üstə gəlinsin 8, bərabərdir 4 vurulsun, 9K minus 12. İndi buranı vurub açacağım, həll edəcəm. Onda olacaq bizim üçün 25K üstə gəlinsin 40, bərabərdir. Buranı da vurub həll edəsəm, 36K çıxılsın, 48 olmuş olacaq. Hansı ki, bura edir 36K, hansı ki, bura oldu bizim üçün 25K, burada 40'dır, 48'i atıram bu bir tarafa. Yəni ki, aydın, 8 beraber neçə olacaq? 11K, K da beraber olacaq, 8'i 11'ə böləndə, eləyəcək bizim üçün 8, K'mız 8'dir. Əslində, verilmiş bizdən kəsiri soruşur ki, əvvəlcə verilmiş kəsirin bizə nəyin tapın? Sürət məxrəcinin cəmini. Əvvəl verilmiş kəsir, axı mən 9K'da 5K qəbul eləmişdim. Onda olacaq bizim üçün nə? 9 vur 8, 5 vur 8. Yəni, əvvəlki kəsri bizim üçün 72-də 40 imiş. İndi bunun bizdən cəmini istəyir. 72 üstə gəlinsin 40, bu da olacaq bizim üçün 112. Doğru cavabımız Y variantı. Əhsən, salam müəllimlər, salam, salam. Növbəti sualımıza baxırıq. Növbəti sualımız 7-ci sualdır. 7-ci sualda qeyd olunur ki, səmayə misalların yarısını həll edir. Mən ümumi düzün desəz, misallar bilmirəm nə qədərdir. Yəni, misalları qəbul edirəm. X sayda, yəni X sayda misal olsun. Aha. X sayda. Hansı ki, bizə qeyd olunur ki, əvvəlcə yarısını həll edib. Onda belə deyək ki, belə yazıram ki, əslində, burada 4-ü qısa yazmaq olar misalların sayını. Çünki daha da rahat olar. Çünki bütün misalların 4-dən 3 hissəsini həll etmiş olar. Yəni, özünüz də görürsünüz ki, daha rahat olar bizim üçün. Məsələn, bax, mən bura 4x yazıram. Bütün misallar 4x qəbul edirəm. Onsa, belə deyək ki, sən onu ən axırı gətirib yerinə yazıram. Yəni, belə deyək ki, aldığım cavabı yerinə yatırıb qoyuram da. Yəni ki, anlaşılır. Deməli, olacaq bizim üçün nə? Misalların yarısını həll edilsə, deməli, 2x-ini həll edib. 6 misalda həll edilsə, bütün misalların 4-dən 3-ü. Bu 4x-i ona görə qoymuşdum ki, bunun 4-dən 3-ü rahatdır tapmaq, olacaq 3x olacaq. O zaman belə çıxır ki, 6 buradadır, 3x minus 2x atsam bu tərəfə, x bərabər 6 olacaq, amma cavab 6 deyil, ha, gətirib yerinə qoymaq lazımdır. Onun əvvəlcə neçə misalı var idi? Onda belə çıxır ki, 4x-ə gətirib yerinə qoysam, onda olacaq bizim üçün 4 vurulsun 6, bu da olacaq 24 misalı var imiş. Yəni ki, razılıq var. Qəşəng, 24 misal. Baxıram ki, burada olacaq bizim üçün doğru cavabımız D variantı. 8-ci suala baxıram. Görək 8-ci sualda nə qeyd olunur? Deməli, evdən kəndin mərkəzinə kimi deməli, iki fərqli yol. Buraya yazıram ev, buraya yazıram kəndin mərkəzi, kənd. Aha, kəndin mərkəzi. Buradan 2 dənə fərqli bir yol var. Bax, baxıram ki, 2 dənə fərqli bir yol var. Aha, deyir ki, kəndin mərkəzindən məktəbə qədər isə burada olsun bizim üçün məktəb. Aha, buradan bura qədər isə 3 dənə fərqli yol var. Aha, baxıram. 3 dənə fərqli yol var. Gördüyümüz kimi, biraz səri gətirəcəkdim. Aha. Gördüyümüz kimi, 3 dənə fərqli yol var. Gördüyünüz kimi, əla. Deyir ki, evdən məktəbə gedən Əhməd kənd mərkəzindən keçməklə neçə fərqli yol ilə gedə bilər? Məlum məsələdir ki, onda... Burada 2 dənə fərqli yoldur. Burada da 3 fərqli yoldur. 2 vurulsun 3 bərabər də olacaq bizim üçün 6 fərqli yolla gedə bilər. 6 fərqli yol ilə. Doğru cavabımız olacaq bizim üçün D variantı. Yəni ki, narahatçılıq yoxdur. Maraqlı sualdır, dəyərli yoldaşlar. Deməli, bu da oldu bizim üçün 8-ci sual D variantı. 9-cu suala keçid alalım. 9-cu sualda burada bizim üçün bir düz bucaqlı verilib. Gördüyümüz kimi şəklini çəkirəm. Hansı ki, şəklin də sağ olsun çəkib, belə deyək ki, burada AB bizim üçün BC-dən 3 dəfə böyüdür. Bizə bu şərt verilib. Gördüyümüz kimi onda BC-ni X qəbul eləsən, bura bizim üçün 3X-dir və DC-ni bizə verib 12. Elə DC bizim üçün elə bura bərabər idi. Arayırdı, buradan X-i biz nə tapacaq? 4 tapacaq. Deməli, X-imiz də bizim 4 imiş.
Yəni onda belə bir nəticəyə gəlib çıxır ki, dəyərli yoldaşlar, onda bunun uzunluğu 4 cm-dir. Çünki x qəbul eləmişdim də. Deməli eni 4 cm-dir, uzunluğu isə 12 cm-dir. Burada özü qeyd elədim. Deməli bunun perimetrini istəyir. Yəni o zaman olacaq perimetr bərabər 2 vurulsun. A üstü gəlsin B, 4 üstü gəlsin 12, bu da bərabər 2 vurulsun 16, bu da eləyəcək bizim üçün 32 olacaq. Santimetr olmuş olacaq. Yəni ki aydındır, doğru cavabımız olacaq bizim üçün B variantı. Kestə alalım 10-cu sualı. Görək 10-cu sualda nə qeyd olunur? 10-cu sualda qeyd olunur ki, kvadratın tərəfini 2 cm qısaltsaq, deməli burada görürəm ki, əvvəlcə tərəfini A qəbul edirəm kvadratın. Hansı ki, indi növbəti bir kvadrat çəkirəm. Burada kvadratın tərəfini 2 cm qısaldıram. A-2 yazsam, yazıram A-2. Aha, deyir ki, onun sayısı olacaq bizim üçün nə qədər? Yeni alınan kvadratın sayısı, yəni bunun sayısı bərabərdir, 81-dir. Onda belə çıxır ki, bunun tərəfinə nə qədər düşür? Bunun tərəfinə 9 düşür. Onda belə çıxır ki, əgər bu 2 cm qısaldıb hələ 9 alıblarsa, onda belə çıxır ki, əvvəlkinin tərəfi 11, yəni A-mız bizim 11 imiş. Yəni bura yazırım 11, 11, 11, 11. Əvvəl verilən kvadratın perimetrini soruşursa bizdən, perimetr bərabər 11 vurulsun 4. Bu da olacaq bizim üçün 44 olmuş olacaq. 4 cm cavabı olacaq Y variantı. İndi isə keçirəm 11-ci suala. Salam müəllim, salam.